Bir nokta Yetti bir de diyor. sefeli varsa desin. Nice? Yetti. Yetti. Aha, yetti. İnformasyon toplanması, ötürülmesi, kabul edilmesi, saxlanması, emal edilmesi hadisesini öğren elim ne adlanır? Elim deyirse informasiya prosesleridir. Ben informatika götürmüştüm, ona göre sert. Ha yok, informasyon toplanmasını, ötürülmesini, kabul edilmesini öğrenen elim informasiya proseslerdir. Ümumilikde bu informatika ise informasiya proseslerini ve informasyonu öğrenir. Aydın cevap olacak Y var yani. Ben Niye yazmadı? Y var yani. Daha sonra 16. 16'ya kadar bakalım. Yoksa kompüterde olan bütün informasyonu kompüter için dir. Yani dir bulan yerine noktaların yerine hansı söz yazılmalıdır? Kompüterde olan bütün informasya kompüter için Verilmiş. verilen olardı. Malumat değil, bilgi değil, fakt değil, informasya değil, verilendir. Cevap C var yani. Verilendir. Verilendir Nihat. Sonra Birinci bölmeden 16. birinci bölmeden 16'ına baktık. Yok, ikinci bölmeden ben. Aha. Yaxşı, bir de hiç kimin sualı kalmadısa çektiği o zaman 2'ye. 2'de 16. İkide 11, 12. Aha. Gerçek zamanda mevcut ve lazım olan informasya necə adlanır? Gerçek zamanda mevcut ve lazım olan informasya obyektiv, aktual, adekvat, gerçek zamanda, həqiqi zamanda mevcut ve lazım olan informasya aktual informasiyadır da. Ama cevabı səhv çıxır burada. Ne çıxıb ki cevap? D çıxıb, anlaşılır. Yok, anlaşılır olmaz axı. Gerçek Bəli, zamanda ona göre. mövcud ve lazım olan. Yani həqiqi zamanda mənə lazımdır Bəli, ve aktual olmalı. Mən de aktual mövcuddur. yazmıştım. Aktual. D çıxıb. Yok, aktual yazmışsa düz Yani yazmış. aktual başa düşülen değildi. Yok, aktual Tarih zamana uygun olan. cari zaman ama. Başa düşülen Hı. anlaşıklıydı. Bildim. Elə anlaşıklı sözünün mənası da belə götürəndə başa düşülen deməkdir də. Aha, sonra ikincide sual kalmazsa keçin 1.3'e. Ben bir de 17'ye bakındım. Birin ikisinde Bel informasyon xassələri hansılardır? İnformasyon xassələri. Aktuallıq, adekvatlıq, tamlıq, obyektivlik. 1, 3, 4, 6. Ha, cevap A var yani. Bir yazdırmışam, səhv eləmirəm silə bunları. Hətta hamısını, dördünü də yazdırmışam. Yazdıqlarınızı Nihat okumuştun. Bəli, baxıb elə Onda qaydaya da birinci baxıb cevap ne işləmişəm. çıxıb ki? Belki cevap var ya səhvdir. Niyə öyle? A çıxıb. Ha, Nihat, dersi yaxşı öyrən. Sonra bir nöqtə 3'e keçin. Biraz sürətli olaq uşaqlar. Yoxdur bir nöqtə 3'de. De yoktu bir nokta üstü. Hayır. Heç kimdə. Nihat, sende de yoxdur. Hayır. Ne yaxşı. Ümumiyyətlə testler işlemiştin Nihat. Bəli. Namik, sen bu kadar testten neden səhvin çıkmıştı? 1,4'ten 3 tane çıkıp bir tanemeldim. Aa, ne yaxşı. Aslında testlerimizde az səhv çıxanda mənə xoşdur.
İzah elə az izah eləyəcəyimə görə yox ha, sizin yaxşı bilməyinizə görə xoşdur. 1.4-dən yaxşı deyin səhvlərinizdə. 17 var idi. 17. Aha, soru işarəsinin yerinə ha, nə yazılacaq? Sual işarəsinin yerinə nə yazılacaq? Girişi deməli bu cür daxil olub. Çıxış isə budur. Məsələn, bax belə kodlaşdırılır da. G, E, L, E, M. Qələm nə tər kodlaşdırılıb? L, E deməli fıymış. L mıymış? E təkrar fıdır. Baxın, E-lərin deməli kodu fıdır. M-nın isə kodu N-dır. Bax, diqqət eləsəniz, deməli uşaqlar, G-nın kodu L-dır. E-nin kodu F-dır. L-nın kodu M-dır. Bax, bir dənə diqqət eləməli, M-nın kodu N deyil, N-dır. L deyil. Yəni, deyə bilərdiniz ki, mənim L M-ya bərabər idisə, niyə M da L-ya bərabər deyil? Ayrı-ayrı şeylərdir. Girişlər bunlardır. Girişlər bunlardır. Çıxış isə bunlardır. İndi sonra dəftəri yazıb, dəftərdə D, E-di, E, yenə F-dır, əla. Neyse, belə yazıb, mənə gündəliyi soruşur. İndi bir dənə gündəlik yaza. Maral qoşula bildin. Akşam xeyir olsun Seymen. Bəli, başına bildim. Axşamı xeyir. İlkin anlayışlar mövzusunun testlərinin izahıdır. Aha. Gündəlik. Aha. Bizə gündəlik verir deyir və bunların kodunu tapın. İndi ilk öncə baxaq görək. Birincilərdə C hərfinin kodu nə olub? Qələm, dəftər, kitab, jurnal, dərslik, gündəlik. Demək C hərfi olmayıb heç. Ü hərfinə baxaq. Aha, maşallah, heç Ü də olmayıb. Deməli, hansı hərfdirsə, bu arada F ilə başlaya bilməyəcək. Niyə F ilə başlayamayacaq uşaqlar? F-nın kodu nə idi? E-nəm olmalı idi. E-F idi. Deməli, F-nan başlayan variantlarımız ola bilməz. F-nan başlayan. Ona görə F-ları silirəm nağdı. Bildiniz niyə F-ları sildim? Çünki baxın yuxarıda E-yə kod olaraq F-nı vermişdi. Başa Evet. düşebildiğin uşaqlar. Ha. Evet. Zəhra, sen de başa düştün. Ben. Namik sen? Ben. Aha, E'ye. Ben onu Ha. da bir şey diyeyim. Burada beşinci harf E olduğuna göre ve E'de F olduğuna göre B varyantı olacak. Çünkü sadece onda bu İndi harf hər var. sırayla gedirəm ki, hamımız bilək də şey, necə aldı. Ah, ilk dəfə belə bir sualla qarşılaşmışıq. İndi baxıram buradan. Sonra gəldim D hərfinə. N-ya baxaq görə hələ N-nın kodunu bilirik də, yoxsa bilmirik. Qələm, dəftər, kitab, jurnal. Aha, jurnalın N-sı dördüncü hərfi, düzdür. J-R-N dördüncü hərfi idi. İndi baxaq görə Ç-Ü-S-O. Neymişsə O hərfiyle imiş. Deməli bu O idi. Sonra D hərfinin koduna baxaq. D hərfinin kodu var idi. Dəftərdə görmüşdüm E-di. Yazıram E. Bak, dəftərdə uşaqlar, dəftərin istiqamətində E-ydi. Daha sonra E-nin de kodu, baxın E-nin kodu F-ydı, yazdım E. Sonra L-nin kodu nədir? M-dı, yazıram M. İ-nin koduna baxaq, kitabda var diye J, dərslikdə də var, bak İ-də J. Deməli İ-nin de kodu J-ymış. Ç-nin kodu dərslikdə G. Deməli sonu nə desə F M J G ilə qutaracaq. F M J G. F M J G burada isə F M J G J yazıb. Bir dənə J G J yazıb. Y də getdi. D cavab B variantı. İndi buradan da belə aydın oldu ki, deməli G hərfi
H'nan kodlaştırılmış. Ü harfi de V'nan kodlaştırılmış. Ben Aydın lafını böyle. belə də tapmaq olar ki, məsələn, orada indi hərflərə baxıram. Məsələn, Q-dan sonra L gəlir, Q hərfini L ilə kodlaşdırır. Sonra Q-dan sonra Q gəlir, elə kodlaşdırır. Yəni, onunla da tapmaq olar. İnşallah kriptografiya mövzusunda onları keçədiyi neçə hərf üstünə Hə. gəlməklə. Hələ ki burada şərtdə yazmayıb deyə biz onu o cür Hə. gedə bilmərik. Başa düşdüm mən. Hə, amma o mövzu bilirəm var ayrıcadır. Məsələn, 3 hərf üstünə gəlməklə, 2 hərf çıxmaqla bunları keçəcəyik. Oldu. Aha, daha sonra şala. 19. Burada 19. Aha, 19. Cədvəl əsasən emal qaydasını müəyyənləşdirib sual şərtinin yerinə ədəd tapın. Giriş 1-1-2, yəni 112 verib, cavabı 8 verib. 503. Baxın, ədədləri cəmləyib, ədədin rəqəmlərini cəmləyib, neçəyə vurub? 2-yə vurub. Ədədin rəqəmlərini cəmləyib 2-yə vurub. 1-1-2, neçə elədi mənə? 4. Düzdür? 4-ü vurdu 2-yə, elədi 8. Sonra 5-0-3, neçə elədi? 8. Vurdu 2-yə, elədi 16. 1-3, 4-dür. 4-ü vurdu 2-yə, 8. 9-0, 9 eləyir. 2-yə vursa neçə eləyər? 18 eləyər, şahlar. Başa düşdüyü nə nədir? Evet. Bir növ məntiq kimi başa düşün. Yəni giriş budur, çıxış da budur. Bu da kodlaşdırmada daha çox istifadə eləyirlər. Ona görə ki, məktublar falan filan güya oxunmasın o qədim dövrlərdə. Daha sonra biraz sürətli olaq. Daha sonra 25 var idi. 25 deyən şeydir. İnformasiya hansı qayda ilə emal olunduğunu müəyyənləşdirin. Hansı qayda ilə emal olunduğunu müəyyənləşdirin. 63 verib, 15 verib, 127. Hə, deməli belə eləyib də uşaqlar. Ədədin üzərinə 63 deyil bu. Ədədin üzərinə özünün cəmini gəlib. Ədədin cəmini, rəqəmləri cəmini. 6-nın üstünə 3 gəlir, neçə eləyir? 9. 63-ün üstünə 9 gəlib alıb 72. Qoy görüm digərlərində də ödəyir. 15. 15-in rəqəmləri cəmi 63-ün üstünə 6 Ne gəldi 21. 127 üstünə 10 gəlib. Olib 137 düzdür, ödədi. Sonra 234 ödeyib hamısında. Deməli burada ədədin üzərinə uşaqlar, ədədin rəqəminin cəmini gəldik də düzdür. Ədədin üzərinə ədədin rəqəmləri cəmini gəldi. İndi baxın, ədədin rəqəmlərin kvadratları, kvadratla iş görməmişəm. Ədədin rəqəmləri içərisində maksimum və minimum elə bir söhbət də eləmədik. Ədədin üzərinə ədədin rəqəmlərinin cəmin gəlməklə. Aha, C variantı. Ədədin rəqəmlərinin fərqini, fərq o deməkdir ki, yəni çıxmalıydım. Nə də kvadrat söhbəti yox idi. Ədədin rəqəmləri cəmi xeyr. Aydın oldu şala neynədi? Bəli. Əla, Bəli, bəli. sonra. Otuz iki. 32. 10'da gerek 22'nin de siz bir tane kaydedeceğim 32. 22'nin de demeli yazmamışsınız. O sual yazmayanlar. 22'ni niye vermediniz ki? 22'de de neyini büyük rəqəmdən kiçik rəqəmi çıxıb kvadrata yüksəldi. Məsələn 19 idi. 9'dan çıxıb 1 alıb 8 kvadrata yüksəldi beləyib 64. 2 0. 2'dən 0'ı çıxıb kiçik rəqəm 0'dı. Kvadrata yüksəldi. Sonra neyini burada? 5, 8, 3 kvadrata yüksəldi. Düz tapdım deməli bunu. Ben onlar Deməli okuşaydı diye birini verdim, o birini özüm verirdim. Ona göre vermedim o sualı. hə, elə. Deməli burada da Ha. ədədin maksimumundan, ədədin rəqəmlərinin maksimum rəqəmindən minimum rəqəmini çıxardıb alınan ədədi kvadrata yüksəldib. İndi baxaq, ədədin rəqəmlərinin kvadratları cəmi xeyir. Ədədin rəqəmləri içərisində maksimum və minimum olan rəqəmlərinin hasili A-a, yox. Ədədin tək rəqəmlərinin hasili və cüt yox. Ədədin rəqəmləri fərqinin kvadratı tapılır. Aha. Ədədin rəqəmləri içərisində maksimum və minimum olan rəqəmlərin fərqinin kvadratı tapılır. Cavab Y variantı.
Çünkü deyir, ədədin içerisinde maksimum ve minimum olan rəqəmlərin fərqinin kvadratı tapılır. Həqiqətən də baxdıq, bax, məsələn, 123'de 123 minimumuna çıxdıq kvadrata 3'de. Cavab olmalıdır Y variantı. 37 dedin, gedək 37'ye. 32. 32, hə, bağışlayır. Nahar üçün restoranda əsas yeməklərdən 3 variant var. Aha, əsas yeməklərdən 3 dənə variantım var. Əlavə yeməklərdən 4 dənə variantım var. İçkilərdən isə 2 variantım var. Hər biri Hamısı mızır yeməkdən oldu birbirine. və içkidən birini seçibsə, hərəsindən bir dənəsini seçibsə, 3 vurusun 4, vurusun 2. Bəli. Cavab 3 dənə 4-ün 12, 12-nin 2-yə 24. Aydın oldu. Bir Bəli, bildim. dediği için iki Bəli. dəfə, bir dəfə vurduk bir-birinə. Daha sonra aşağıla. 36. 36. Hani burada 36 yoktu axı. Mende 32 demem. 36'ın şimdi. Nihat, test işlemsen. Ben işlemişim. 36 Ben pro kaldı ben Nihat. bu PDF'i karıştırmışım. Neden? Ben bu PDF'i o birisiler işlemişim. Bir dize bunu. İşlemem sen bunu. Ben hayır. Karıştırmışım. Ben self işlemişim. Ne bileyim, neyse. Sen valideyninle danışmak lazımdır. Tamam. Yaxşı uşaqlar. Buradan eğer səhvlərimiz kalmadısa, indi isə biraz burada ağır tiplerden danışaq.